Bizə qoşulmaq sizə nə qazandıracaq? Son illərdə əmək bazarında rəqabət kəskin artıb və iş yerləri daha məhdud olub. Bu, insanların yalnız sabit maaşlı işlərə bağlı qalmadan əlavə gəlir yollarını araşdırmasına səbəb olur. İnsanlar həm maliyyə sabitliyi yaratmaq, həm də şəxsi inkişaf üçün yeni imkanlar axtarır. İqtisadçılar qeyd edirlər ki, ənənəvi iş modelləri artıq əvvəllərdəki kimi uzunmüddətli sabit perspektivlər təqdim etmir. Bu səbəbdən insanlar gəlir mənbələrini şaxələndirmək üçün fərdi təşəbbüslərə, onlayn layihələrə və alternativ fəaliyyət sahələrinə yönəlir. Sosial tədqiqatlar göstərir ki, belə fəaliyyətlər yalnız maddi qazanc gətirmir, həm də insanın şəxsi bacarıqlarını artırır, yeni biliklər öyrənməsinə və analitik düşüncə qabiliyyətini inkişaf etdirməsinə şərait yaradır. Ekspertlər bildirirlər ki, əlavə fəaliyyət sahələrinə qoşulmaq həm də sosial şəbəkənin genişlənməsini təmin edir, insanların müxtəlif sosial və peşəkar qruplarla əlaqə yaratmasına imkan verir. Araşdırmalar göstərir ki, bu cür təşəbbüslər insanın özünü daha sərbəst hiss etməsinə, vaxtını daha səmərəli planlaşdırmasına və gələcəkdə iqtisadi riskləri daha yaxşı idarə etməsinə kömək edir. Bundan əlavə, fərdi fəaliyyətin nəticəsində əldə olunan təcrübə və biliklər əmək bazarında rəqabət qabiliyyətini artırır və insanın peşəkar inkişafını sürətləndirir. İnsanlar yeni sahələrə qoşulduqda həm maliyyə, həm də psixoloji sabitlik qazanır. Bu da işsizlikdən yaranan sosial təzyiqlərin azaldılmasına xidmət edir. Əgər siz də sərbəst fəaliyyətlə gəlirlərinizi artırmaq və bacarıqlarınızı inkişaf etdirmək istəyirsinizsə, Azərbaycanda fəaliyyət göstərən Forever platformasına qoşula və fərdi təşəbbüslə uğur qazana bilərsiniz.